Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Bildiyiniz kimi hazırda Qarabağda çox sürətli tikinti, quruculuq işləri gedir. Belə deyək, Qarabağ yenidən sıfırdan qurulur və bütün bunlar çox gözəldir. Büdcədən də külli miqdarda vəsait ayrılıb və s. ölkənin 20% yenidən tikilir. Amma burada çox önəmli nüans var ki, orada kimlər işləyir, kimlər o işləri aparır, kimlər o işlərə rəhbərlik eləyir. Əvvəla bunu deyim ki, həmin Qarabağ bölgəsində müəyyən şirkətlər var ki, işçilərin əmək haqqını ya kəsir, ya gecikdirir, ya vermir. Hansısa formada bunlarla bağlı bizə müəyyən məlumatlar daxil olur. Bu öz yerində. Digər tərəfdən, orada tikilən yollar, körpülər, nələr. Orada da müəyyən yanlışlar var. Mən bir, belə deyək də, hələ bu işin mütəxəssisi olmasam da sadə gözlə baxan biri kimi deyim ki, Qarabağ xüsusi bir reliefdir, xüsusi coğrafiyada. Hansısa 25 yaşında filan universitetin mühəndislik fakültəsini bitirib deyə aparıb orada o işi ona həvalə eləmək olmaz. Mən hesab edirəm ki, bu tikintilərdə Qarabağdan olan təcrübəli, ən azı yaşı bir 55-60-ı keçmiş insanların fikirlərinə də önəm verilməlidir. Orada tez-tez sel gəlir. Mən özüm Qubadlı rayonundanım. Bizim kəndimizə ildə 3 dəfə sel gəlirdi. Tutaq ki, orada indi yollar filanlar elə yerdən tikilib ki, və yaxud da elə formada tikilib, nə bilim, bəzi o qəsəbələr, indi videolar paylaşılır TikTokda, digər sosial şəbəkələrdə görürük. Sel yuyub aparır, evlərin nə bilim zirzəmlərinə su dolur və s. deyə bilərsiniz ki, bu başqa bölgələrdə də olur. Doğrudur, olur, ola bilər. Amma yəni bu qədər xərc qoyulursa, burada elə bir bu məsələni elə kökündən həll eləmək olardı ki, bu məsələdə minimum itki ilə sovuşa bilərdi. Amma oradakı adam tanıyıram ki, orada iş başlayanda belə deyək, bir dənə şalvarı vardı, elə səhər yuyurdular, o bir gün bir də geyinirdi, indi milyonu var. Yəni, orada gedən işlərdən civlərini dolduran adamlar çox oldu, indi halal, haram, onu da Allah bilir, özləri bilir. Amma hesab edirəm ki, dövlətin pulunun bir qismi kimlərinsə cibinə gedir, bu da öz yerində. Amma bütün hallarda o dünən universitet qurtarmış uşaq Qarabağla bağlı heç bir, məsələn, belə deyək, o tikinti işlərinə labis briqadirlik eləyə bilməz. Orada təcrübəli insanlar lazımdır, oranın yerli sakinlərindən məsləhətlər alınmalıdır və bu kimi məsələlərin, yəni belə deyək də, bu qədər pul xərclənir onsuz da. Yəni bu niyə göyə sovrulsun ki, bu dövlətin büdcəsidir, insanların belə deyək, vergidən ödədiyi pullardır və s. və ilaxır. Hesab edirəm ki, bu məsələlər nəzərə alınacaq və xüsusi bir qeyd, oradakı o şirkət sahibləri hansısa formada orada o tenderləri, menderləri udursunuz, neynirsiniz, bilirik də, yəni nədir, nə deyil. Bilməsək belə ən azından mediada gedir bu məsələlər. Biraz vicdanlı olun. O insanları aparıb ora 5 manat yazıb 3 manat verməyin. Səslərini çıxartmayacaqlar, neynəməyəcəklər. Və kim ki belə problemlə üzləşib, ən əsas məsələ, mənə müraciət edin, ictimailəşdirək bu məsələləri. Oradakı tikintilərin bir çoxu, yenə deyirəm, yəni keyfiyyətli deyil. Konkret olaraq dövlətin pulları da havaya sovrulur və ümid eləyirəm ki, demirəm bu videodan sonra hər şey düzələcək, ümid eləyirəm ki, bu video kimlərəsə gedib çatacaq və bu məsələyə nəzarət heç olmasa bir az da olsa gücləndiriləcək. Təşəkkür eləyirəm və bu videonu da maksimum paylaşmağınızı hər birinizdən xahiş eləyirəm.